Aziz müminler, günlerin seyyidi cüm'e günündə məkanların alisi Allah evində əvvəla özümü və sizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. Allah müteal bizləri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Allahın müqəddəs buyurduğu ay, Ramazan ayı. Artıq son günlərini yaşayırıq. Allahın rəhmət, məğfirət ayı. Allahın bəndələrinə lütf ayı artıq yekunlaşmaqdadır. Nə qədər layiqincə istifadə edə bildikmi? Nə qədər bu ayda günahlarımızı bağışlada bildikmi? Nə qədər bəndəçilik yolunda öz Rəbbimizə yaxınlaşmağı bacardıqmı? Əlbəttə bu əsasən qiyamətin günündə bilinəcək bir məsələlərdəndir. İnşallah ki, ümidvarıq, Allah bizləri də bu ayda bağışladı, bizlərin də günahlarının üzərindən qələmi əff çəkdi və ümidvarıq ki, bu ömrümüzün sonuncu Ramazan ayı deyil. İnşallah ki, bu Ramazanlar bir daha ömrümüzdə nəsibimiz olar inşallah. Artıq sayılı günlər qalır Ramazan ayının bitməsinə. Bu əziz çağlar, bu əziz günlər, bu əziz dualar tədricən yavaş-yavaş yekunlaşır. Allahın bütün rəhmət qapıları bəndələrinin üzərinə açılmışdı. Allah şeytanı zəncirləmişdi ki, bizim işimiz daha rahat olsun. Bu ayda daha çox ibadət, itaat edə bilək. Bu lütf, bu mərhəmət artıq son günləridir, son günlərini yaşayırıq bu ildə. Və qarşıdan müqəddəs fitr bayramı, Ramazan ayının bayramı gəlir. Və bildirək ki, ayın 10-da, səhər saat 9-da bayram namazı qılınacaq məscidimizdə və bayram gününün, bayram gecəsinin bəzi əməlləri var. Onların barəsində inşallah qismət olsa bir neçə kəlmə danışarıq. Bu bayramın adı fitirdir. Fitir, yəni bir şey sındırmağa deyərlər. Fitir, yəni sındırmaq. Niyə görə bu ad qoyulub buna? Fitir, yəni insan orucunu sındırır. Həmin gün insan orucunu sındırır. Bayram günü oruç tutmaq haramdır. Yəni, Ramazan ayı gəldi, artıq Şəvval ayının biri daxil oldu. Oruç tutmaq haramdır, insan orucunu sındırmalıdır. Ona görə də bu bayramın adını qoyublar fitir. Fitrə zəkatı ki çıxardırıq, o da bu bayramın adı ilə əlaqədardır. Fitrə fatərə kəlməsindən götürülüb. Əslində, yaratmaq mənası da verir. İnsan bir şey yaradır, bu mənada da fitrə mənası işlədilib. Açmaq mənası da verir, yəni insan orucunu açır bu mənada. Bir də deyiblər, fitrə fitrət kəlməsindəndir. İnsanın fitrəti, yəni insan öz fitrətinə qayıdır. Yəni, inna lillah və inna iləyhi raciun. Biz ki, Allahdanıq, bəndəçiliyimizə qayıdırıq, əsli həqiqətimizə qayıdırıq Ramazan ayında. Yəni, insan daha çox itaətdə keçirtməklə həqiqi bəndəçiliyinə qayıdır. Bu mənada deyiblər ki, bu ayın adı fitrədir. Sümmiyə bizalik ləənnə kulli insanun yaudu fihi iləllah bitavbəti və dua. Bu bir gündür ki, fitrə bayramı günü. Bütün insanlar qayıdırlar öz pərvərdicarlarına dua ilə və istiğfarla və Rabbu yaudu aleyhim bil məqfirəti vəl əta və eyni zamanda da pərvərdicar-ı aləm bəndələrinə tərəf qayıdır öz rəhməti ilə və bağışlamaq ilə. Bu həm də bir liqaullahdır, Allahla görüşdür məcazı mənada fitrə bayramı. Bu gecənin, yəni sabah ki artıq fitr bayramıdır, bu gecə ki insan yəqin bildi ki, sabah fitr bayramıdır, bu gecənin özünə məxsus əməlləri var.
Hazreti İmam Sadık Aleyhisselam'dan da hadis buyurur ki, bu gecə, yani Fitr bayramı gecəsi, Qədr gecəsindən az əhəmiyyətli bir gecə deyil. Ona görə sizə tövsiyə edirik ki, o gecəni ehya saxlayasınız. Bazarsız o ibadət itaətdə keçirdəsiniz. Hazret Peyğəmbər Əkrəmdən də hədis buyurur, Mən əhya leylətəl əyd, ləm yamud qəlbuhu yevmə tamutul qulub. O gecə ki, Fitr bayramı gecəsidir, səhər ki, Fitr bayramının günü olacaq, o gecəni deyir, səhərə qədər oyaq qalmaq, ehya saxlamaq, bütün qəlblərin ölən günündə o insanın qəlbi diriləcək. Yəni, qiyamətin günündə ki, bütün qəlblər qorxudan ölərlər, həmin gün Allah deyir ki, o gecəni ehya saxlayan insanın qəlbi diriləcək. Bir nəfər Həsən ibn Raşid adlı bir şəxsdir. Biz gelmişdik İmam Sadiq əleyhissalamın yanına. Həzrət İmam Sadiq əleyhissalamdan soruşduq bir sualın barəsində. Dedik, innən nas yəqulun innəl məğfirətə tənzulu alə mən samə şəhrur rəmazan leylətəl qədr. Bir sual elədi ki, ağa, insanlar deyirlər ki, Allah bəndələrini Qədir gecəsində bağışlayır və bəndələrinin dualarını, hacətlərini, istəklərini Qədir gecəsində verir. Fəqalə ya Həsən, innə qaricar, innəmə yu'ta ucurətuhu ində fərağı. Dedi ki, İmam Baqir əleyhissalam, buyurdu ya Həsən, adətən işçinin muzdunu işi bitəndən sonra verirlər. Bir işçi ki götürmüşsə, məsələn, evdə bir iş görür, işini tamamlayandan sonra onun muzdunu verirlər. Zalikə leylətül əyd, qultu cuultu fidək, fəmə yənbəqi lənə ən nə'mə fihə. Eyni zamanda da dedi, Fitr bayramı da bunun misalındadır. Siz ki, bir ay zəhmət çəkirsiniz, bu ayın sonunda, yekununda, Fitr bayramı günündə Allah bəndələrinin hədiyyələrini verir. Hətta Həzrət Peyğəmbər Əkrəmdən də hədis buyurur, İza kana səbihatul fəcr nadamunadı uqdu ilə cəvazı cəvaizəkum. Deyir, elə ki, Fitr bayramının səhəri oldu, süb çağı açıldı, deyir, münadi bir mələk elan eləyər. Tələsin öz caizələrinizi, öz hədiyyələrinizi almaq üçün. Bu həmin gün hədiyyələr bəxş olunan gündür. Deyir, biz soruşduq ki, İmam Baqir əleyhissalamdan, bəs o günün əməlləri nə etsək yaxşıdır? Hansı işi görsək, məsləhət görürsünüz? Həzrət İmam Baqir əleyhissalam buyurdu ki, elə ki, axşam oldu, yəni bu gecə bildin ki, bayram gecəsidir. Üç rükət şam namazını qıl, şam namazını qılandan sonra bu duanı dedi, oxuyun. Ya Zəttəul, Ya Zəlhəul, Ya Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem. Və nasirihi salli ala Muhammedin ve ali Muhammed. Vəqfir li kulli zəmbin əznəbtəhu. Ahsaytəhu aləyyə və nəsaytəhu və həvə indəkə fi kitabik. Bir duadır. İstəsöz, Məfatihül Cinan kitablarında, dua kitablarında tapa bilərsiniz. Qısa bir duadır, bu qədərdir bu duanın olduğu. Mənası da, ey daim əta eləyən, ey ilin başlanma sahibi, ey ilin sahibi, buna, ey Peyğəmbəri seçən və onun köməkçisi Əli ibn Əbi Talibi seçən, bu cür bir duadır. Bağışda mənim o günahlarımı ki, o günahlarımı bəzilərini mən unutmuşam, amma sənin yanındadır, sən hamısını bilirsən. O bütün günahlarımı mənim bağışda. Deyir, bunu deyəndən sonra, bu duanı oxuyandan sonra gedin səcdəyə 100 dəfə ətubu iləllah deyin. Sadəcə ətubu iləllah. Qayıdıram Allaha. Qayıdıram Allaha tərəf. Deyir, bundan sonra nə hacətiniz varsa, nə müşkülünüz varsa Allahdan istəyin. Məsələn, də olur, hər kəsin bir almaq istədiyi bir duası var Allahdan, bir icabətin olması istədiyi bir duası var. Bu gecə o duaları almaq mümkündür. Yəni, Fitr bayramı gecəsində bu əməldən sonra Həzrət buyurur ki, o dualarınızı əldə edə bilərsiniz, ala bilərsiniz. O gecənin
bir çox əməlləri var, tövsiyə olunan əməlləri var. Onlardan biri budur ki, insan bildi ki, sabah bayramdır, bu gecə ki, bilir ki, Ramazan ayı bitir. Bayram qusulu eləmək. Vaxtı nə vaxtı? Axşam namazından, şam əzanından ta səhər sübh əzanına qədər. Kim bacarsa bayram qusulu niyyəti ilə qusul eləsin. Çox tövsiyə olunmuş əməllərdəndir. Həmin günün gecəsində müstəhəb olan əməllərdən də biri budur ki, əhya saxlamaqdır, bu oxunan duanı oxumaq və həmin günü, bayramın günündə müstəhəbi də insanlar təmiz paltarlarını giyinsinlər. Yəni, ola bilər birinin paltarı məsələn, ola bilsin ki, köhnə olsun, təzə paltarı olmasın. Amma təmiz giyinməsi müstəhəbdir. Yəni, axşamdan onu adam bir yudurdursun, ütlətdirsin, ətir vurdursun. Müstəhəbdir bayram namazına tələssin insan. Hətta müstəhəbdir piyada gəlmək bayram namazına. Çox bəyənilən əməllərdəndir ki, piyada gəlmək bayram namazına. Qohum əqrabanın ziyarəti müstəhəbdir. Qonşuların ziyarəti, dostların ziyarəti müstəhəb əməllərdəndir. Bir-birinə təbrik demək, bir-birinə dua eləmək müstəhəb əməllərdəndir. Ehtiyaclı insanların imkan olsa ehtiyaclarına yetişmək. Qəbirlərin ziyarətidir, xüsusilə şəhidlərimizin ziyarəti bacarsa, hər kim bayramın günündə bu işləri yerinə yetirsinlər və bir də o gecənin əməllərindən və o günün əməllərindən fitrə zəkatıdır ki, inşallah da onun barəsində danışarıq. Bismillahirrahmanirrahim. İzə cəə nəsrullahi vəl fətx və rəytən nəsə yədxuluna fi dinilləhi əfvacə. Fəsəbbəh və həmdə rabbikə və əstəqfiruhu innəhu kənə təvvaba. Sədəqəllahu aliyyul azim. Allahumma salli ala Muhammad wa ali Muhammad. Allahumma salli ala Muhammad wa ali Muhammad. A'udhu billahi minash shaitanir rajim. Bismillahir rahmanir rahim. Elhamdü ve sənau illəhi rabbil aləmin vəl aqibətu lüttəqvə vəl yəqin və salatu və salamu alə əşrəfil ənbiyai vəl mürsəlin Həbibina və həbibi iləhil aləmin Əbil Qasım Muhammed sallallahu aleyhi və aləmin və alə əhl-i beytihi təyyibinə təhirinə l-məqsumin və lə'nətullahi alə ə'dəihim əcməin minə l-ənə ilə qiyavmi yavmiddin Rabbi şirah li sadri və yassır li əmri və hlul uqdata min lisani yafqahu qavli sədəqəllahu l-əliyyül azim ibadəllah usikum və nəfsi bitəqvallah Əziz müminlər, bir daha özümü və sizləri ilahi təqvaya riayət eləməyi dəvət edirəm. Allah mütəal bizləri təqvalı yaşamaqda müvəffəq eləsin inşallah. Bayram gecəsinin vacib olan əməllərindən də biri budur ki, insan fitrə zəkatı çıxartmalıdır. Bildi ki, bu gecə bayram gecəsidir. Şam əzanından sonra, bunu xüsusi vurğulayım mən, bəzi qardaşlar deyir ki, öncədən fitrə çıxarda bilərikmi? Xeyr. Öncədən çıxarılmış sədəqədir. Məsələn, bəzi insan var, deyir ki, mən işə gedəcəm, burada olmayacağım. Məsələn, dənizdə işləyən insanlar var, neft daşlarında işləyən insanlar var. Həftə ilə, ayla evdən kənar olan insanlar var ki, deyirəm, mən bayram gecəsi evimdə olmayacağım. Onlar bu başdan fitrəmi çıxardım, olmaz. Onun da yolunu, qaydasını deyəcək inşallah. Fitrə zəkatı vacibdir. Hər bir oruçdan fitrə zəkatını çıxartmalıdır. Həzrət İmam Sadiq əleyhissalamdan da hədis buyurur, İnnə min təmamı savum i'ta'u zəkat, mən sama və ləm ya'uddu zəkat, fələ savmə ləhu izə tərəkəhə mütəammidən. İmam Sadiq əleyhissalam buyurur ki, bir nəfər oruç tuta, bir ay oruç tuta, imkanı olduğu təqdirdə qəsdən fitrə zəkatını çıxartmayır. Sanki bir ay oruç tutmayıb. Yəni, hətta bu qədər vacib bir məsələdir ki, orucun tamamıdır, orucun təsdiqidir. Bir nəfər qəsdən fitrə zəkatını çıxartması sanki bir ay oruç tutmayıb. Hədər ac və susuz qalıb. Bu qədər dinimiz bu məsələyə əhəmiyyət verir ki, nə? Bu gündə ehtiyaclı insanlarla bölüşək, paylaşaq. Fitrə zəkatı həm də bədənin zəkatıdır. Malın zəkatı olduğu kimi, bu
Buna deyiblər bədənin zəkatıdır. Niyə buna bədənin zəkatı deyiblər? Axı biz oruç tutmaqla bədənimizin zəkatını vermişik. İndi malımızı çıxardanda bu niyə bədənin zəkatı hesab olunur? Deyir, çünki bu sizin özünüzün, ailənizin, evladlarınızın bədənlərinin bir illik sığortasıdır. Sanki bir illik sığorta edirsən. Yəni bütün bəlalardan, xətalardan insanı amanda saxlaya biləcək bir məsələdir. Ona görə bu qədər əhəmiyyətli bir məsələdir. Kim fitrə zəkatı çıxartmalıdır? Hər o şəxs ki, aqildir, ağlı başındadır, ağıllı adamdır, bu şərtdir. Yəni, dəlilərə fitrə zəkatı çıxartmaq vacib deyil. İkinci şərti, həddi buluqdır. Bir nəfər həddi buluq yaşına çatmayıbsa, ona fitrə, özünün fitrə zəkatı çıxartması vacib deyil. Yəni, həddi buluğa çatan hər bir şəxsə fitrə zəkatı çıxartmaq vacibdir. Və təbii ki, qazancı olsun da, yəni dolanışığı olsun, bir yerdən gəliri olsun ki, özü fəqir olmasın, imkanı olsun bu fitrəni çıxartmağa. Fitrə zəkatı çıxartmalıdır. Fitrə zəkatın kimə verməlidir? Ehtiyaclı insanlara. Ehtiyaclı insanlar birinci başlayır qohumda, ikinci qonşuda, üçüncü, yəni qohumunda, qonşunda yoxdursa ehtiyaclı öz şəhərində axtaracaqsan. Yoxdursa kənara çıxa bilərsən, başqa şəhərə verə bilərsən. Amma özündə varkən məsləhət bilinmir. Şəriətimizdir ki, öz yaxınındakı ehtiyacda birinci yetişməlisən, birinci onlara əl tutmalısın. Müsəlman olması şərtdirmi? Fitrə zəkatı verəcəyimiz şəxs müsəlman olmalıdır. Namaz qılan mömin olması şərtdirmi? Xeyr. Yəni, qonşumda bir nəfər ehtiyaclı adam varsa, heç namaz qılmır, heç oruç tutmur. Ona da fitrə zəkatı vermək olar. Yəni, dinimiz demir ki, mütləq apar namaz qılana fitrə zəkatı ver. Ehtiyaclı istənilmir insana fitrə zəkatı vermək olar. Bir şərtlə ki, onun aşkar günah eləyən adam olmasın. Misal, bilirsən ki, adam içki içəndir. Sən ona 5 manat verən kimi o qaçıb gedib, Allah uzaq eləsin, içki alıb içəcək. Bu cür adama vermək olmaz. Amma görürsən ki, məsələn, özü də hətta bu cür olsa, həyat yoldaşı var məsələn, apar həyat yoldaşına ver, bilginən ki, evə çörək aldı, məsələn, yiyəcək bir şeylər aldı bu mənada. Nədən fitrə zəkatı çıxarılır? Yiyiləcək hər bir şeyin 3 kilo miqdarında. Hər nə ki biz yiyirik, bu buğda da ola bilər, un da ola bilər, çörək də ola bilər, kişmiş də ola bilər, xurma da ola bilər. Yiyiləcək bir şey. Makaron verməşil, bu da ola bilər. Yiyiləcəklərdən 3 kilo. Ya özünü çıxardacaq, ya onun miqdarında pul çıxardacaq. Nə ilə hesablayaq? İnsafla hesablayaq. Yəni, sənin adətən yediyinlə çıxart. Sən nə yiyirsən? Məsələn, sən hansı xurma ilə iftar edirsən? Sən də o bir ay oruç tutmasan, Allah qəbul eləsin. Fitrə zəkatı bu da elə o xurmanın qiyməti ilə çıxart da. İndi kim... Məsələn, 3 manatlıq xurma yer kimi, 25 manatlıq xurma yer. Bir ay yemirsən, maşallah, Allah qəbul etsin, 25 manatlıq xurma. Ruslan bilir kimlər hansı xurmadan yiyib, haradadır Ruslan. Hər kəs də imkanına görə çıxartsın. Qorxmayaq fitrə zəkatı çıxartmaqdan. Yenə deyirəm, özümüzün, balalarımızın sığortasıdır bu. Yaxşı fitrə çıxardaq, layiqli fitrə çıxardaq. Fitrəni biz niyə çıxardırıq? Ehtiyaclı insan gedib bayram eləsin. Əlimiz əsib 3 manat verməyək. O geçsin, o da layiqlı bayram eləsin, o da evinə o gün ət alsın, yağ alsın, istədiyi kimi balalarını bir dənə bir gün ildə qazan hazırlaya bilsin də. Ona görə də yaxşı fitrə çıxardaq. Hər kəs öz şəninə uyğun fitrə. İmkanı olmayan adam bəli, 3 kilo buğdanın pulu ilə çıxarda bilər, bilər. Boynundan götürüldü. 3 kilo çörəyin pulu ilə çıxardılar, boynundan götürüldü. Amma layiq budur ki, daha məsələn layiqli bir şeyin qiymətinə. Olarmı ki, məsələn, 1 kilo olsun, 3 kilo onu çıxartmalıdır. 1 kilo çörəyin pulu ilə çıxardım, 1 kilo xurmanın, 1 kilo kişmişin olmaz. Bir yiyintinin qiyməti ilə çıxartmalısan. Hə, ailə üzvlərinə görə olar. Məsələn, özüm üçün xurma ilə çıxardıram, üzr istəyirəm, evladım üçün kişmişin pulu ilə çıxardıram hesablayıb, ya kişmişin özü ilə çıxardıram. Bu icazəlidir. Amma özüm üçün 1 kilo xurma çıxardım, 1 kilo kişmiş, 1 kilo çörək olmaz. Ya 3 kilo xurma çıxartmalıyam, ya 3 kilo kişmiş, ya 3 kilo çörək. Və yaxud da bunun məbləğini, pulunu çıxartmalıyam. Nə vaxt çıxarılmalıdır? Dedik, şam əzanından sonra öncə çıxartmaq olmaz.
Nə vaxt verilməlidir fitrə zəkatı? Yaxşıdır bayram namazına qədər verəsən. Olmasa günorta əzanına qədər deyiblər çatdırın. Yəni bayram günü günorta əzanına qədər fitrəni aparın, çatdırın. Birdən istisnai haldır. Məsələn, sənin bir dənə zəruri adam var, yaxın qohumundur, məsələn, Bakıda yaşayır. Bilirsən ki, məsələn, çox ehtiyaclıdır, xəstədir, nəticə ona vermək istəyirsən. Onu bir dəqiqə çatdıra bilmirsən, o halda yubadmağa icazə verilir. Məsələn, sabah gedəcəksən Bakıya, gözlük bir gün sonra aparı verə bilərsən. Bu da bir məsələ idi. Ailə başçısı ailəsindəki bütün çörək yiyənlər üçün fitrə zəkatı çıxartmalıdır. Yəni, uşaq bir gündə anadan olubsa, ona da fitrə zəkatı çıxarılmalıdır. Ana bətnində olan uşaqlar üçün vacibdir, vacib deyil, amma müstəhəbbidir. Yaxşıdır ki, onun üçün də çıxarılsın. Evdə sənin nə qədər çörək yiyənin var, hamısının fitrəsi sənə vacibdir. Hətta işçilərin, məsələn, bir zamanlar quldarlıq dövrü olub da, o qulun da çörəyi ağaya vacib idi, onun da fitrəsi sənə vacibdir. O qonaq ki, axşam əzanından öncə gəlibsə və sənin dəvətindən gəlib, sənin istəyinlə gəlib, onun da fitrəsi sənə vacibdir. Məsələn, əzandan sonra gəldi bir qonaq, yox, sənə vacibdir. Və yaxud öz başına gəlib qonaq, sən dəvət eləməmsən, o da sənə vacibdir. Sənin dəvətindən, yəni bayram axşamı sən dəvət eləmsən, o gəlibsə, onun da neçə nəfər olsalar fitrə zəkatı sənə vacibdir. Bir məsələni də deyim ki, seyyid olmayanlar öz fitrələrini seyyidə verə bilməzlər. İcazəmiz yoxdur. Seyyid öz fitrə zəkatını seyyidə də verə bilər, seyyid olmayana da verə bilər. Amma biz seyyid olmayanlar fitrə zəkatımızı seyyidə verə bilmərik. Yəni, birdən kimsə səhv eləyər, fitrə çıxardıb bir dənə aparıb ehtiyaclı seyyidə verir mi? Olmaz. Allah icazə vermir bizə. Hətta mənim çörək yiyənim bir dənə seyyid var. Məsələn, axşamdan bir dənə seyyid qonağım gəlib, fitrəsi mənə vacib olub. Mən o seyyid üçün də fitrə çıxartsam, o pulu da aparıb seyyidə verə bilmərəm. Niyə? Çünki o pul mənim pulumdur, seyyidin pulu deyil. Yəni, Allah istisna qoyub seyyidlərin, Allah dəyərini burada da bizə göstərir ki, Peyğəmbər balalarının, Peyğəmbər xanadanının ehtiramı qorunmalıdır. Bu da bir məsələmiz idi. Fitrə zəkatının çatdırılması barəsində də bir neçə kəlməni deyək, ondan sonra inşallah sözümüz tamamdır. Kartla ödəmə məsələsi, ki dövrümüz müasir zamandır və artıq, məsələn, insanlar adətən kartla işləyirlər. Bəzi alimlər, hər kəs baxmalıdır, öz aliminin nəzəri məsələdə nədir? Bəzi alimlər icazə verir, birbaşa axşam əzan oldu, bayram axşamıdır, kartımla ehtiyaclı adam ki, kimdir, ona ki, mən verəcəm sədəqəmi, birbaşa onun kartına pulu köçürə bilərəm fitrə. Hesabladım, mənim ailəmin fitrəsi edir 40 manat, kartımdan 40 manat birbaşa ata bilərəm o ehtiyaclı adamın kartına. Bəzi alimlərin nəzəri budur. Və yaxud pul ki, ayırmışam, axşam nərd şəkildə pul ayırdım, 40 manat, 50 manat ayırdım, ehtiyaclı bir dənə adam varsa, onun kartına o pulu köçürdə bilərəm. O nəqd pulu da gedib, amma o pulun özünü. Məsələdə diqqətli olaq, əzizlər. Fikrimiz burada olsun. Pulun özünü. Yəni, məsələn, mən fitrə zəkatı çıxartmışam 50 manat, bu pulu qoyum qırağa, cibimdən başqa pul götürüm, ehtiyaclı sınatım olmaz. Bu pul ki, ayırmasan fitrə zəkatı niyyətlə, bu pulun özünü aparıb bankomatdan atmalısan, o ehtiyaclı şəxsin kartına. Bu da bir məsələ. Bir məsələ də deyək ki, bəzi alimlərin nəzəri budur ki, birbaşa kartla atmaq olmaz, icazə vermirlər. Və yaxud pulu ehtiyaclı adamın kartına atmağa icazə vermirlər. Bəs o alimlərin nəzərini qəbul edən insanlar nə iş görsün? Onların da bir dənə çıxış yolu budur. O ehtiyaclı adamın ki, pulu çatdırmaq istəyirsən, həmin axşam onun kartına pul köçür, fitrə zəkatı niyyət eləmə. Pul köçür o adamın kartına, məsələn 50 manat. Sonra zəng elə o ehtiyaclı adama, mən ki, mən səni vəkil eləyirəm öz tərəfimdən.
O sənin kartova ki mən pul atmışam, o mənim o pulumu mənim niyyətimdən fitrə çıxart götürürsün. Yəni o özü sənin əvəzindən çıxardıb götürürsün. Çünki pul nədir? Onun əlinə yetişməlidir. Bu da bir hökmdür. İşə gedən insanlar ki gəmidə işləyirlər, neft daşlarında işləyirlər, bayram günü evdə olmayacaqlar. Onlar da nə etməlidir? Ya evdə pul ayırıb qoysunlar, öz həyat yoldaşlarına tapşırsınlar, atalarına, analarına tapşırsın ki, məsələn, mən bu məbləği qoyuram sənin yanında, bayram axşamı olandan sonra fitrə zəkatı çıxartarsan və yaxud da dediyimiz qayda ilə kart şəklində işdən bu işi görə bilərlər, ehtiyaclı adamlara yetirə bilərlər bu məsələni. Allahın verir izzətinə, cəlalına, əzəmətinə, Allah-u Teala bu fitr bayramını bütün müsəlmanlar üçün bərəkətli qərar versin. Amin. Allah